cəbhənin əsasən Ağdam, Xocavənd, Qubadlı və Zəngilan istiqamətlərində döyüş əməliyyatları davam edib. Düşmən bölmələri Ermənistanın Noyonberyan, Bert və Vardenis rayonlarından Qazax, Tovuz və Daşkəsəndə, o cümlədən cəbhənin müxtəlif istiqamətlərində yerləşən mövqelərimizi və Goranboy, Tərtər, Ağdam, Ağcabədi rayonlarının kəndləri daxil olmaqla bir sıra yaşayış məntəqələrimizi atıcı silahlardan, raket və artilleri vasitələrindən atəşə tutub. Zəngilan istiqamətində əlverişli yüksəklikləri ələ keçirmək məqsədi ilə hücum edən Ermənistanın hərbi qruplaşmaları bölmələrimiz tərəfindən vaxtında aşkar edilib. Keçirilmiş uğurlu əməliyyatla düşmən itki verərək geri çəkilməyə məcbur edilib. Cəbhənin digər istiqamətlərində də ordumuzun fəaliyyəti nəticəsində düşmən şəxsi heyəti və hərbi texnikası baxımından itki verib. Səngərlərdə və yeraltı sığınacaqlarda gizlənən düşmənin canlı qüvvəsi hərbi hava qüvvələrimizin avia zərbələri ilə məhv edilib. Hərbi sığınacaqlar darmadağın edilib. Cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi ilə yanaşı 8 ədəd Qrad yaylım atəşli reaktiv sistemi, 10 ədəd müxtəlif tipli topu, 3 ədəd sursatla dolu yük maşını, 5 ədəd digər avtomobil texnikası və mövqələrimizə havadan hücum edən Su-25 tipli döyüş təyyarəsi məhv edilib. Hazırda ordumuza qarşı döyüşən hərbi qruplaşmalarda silah, sursat, ərzaq və hərbi texnika üçün ehtiyac hissələrinin çatışmazlığı müşahidə olunur. Ordumuzun sayıqlığı nəticəsində düşmən bölmələrinin istənilən fəaliyyətinin qarşısı dərhal alınır. Ordumuz havadan və qurudan əməliyyat şəraitinə tam nəzarət edir. Bugün Azərbaycan əskəri Ali Baş Komandanımızın əmri ilə döyüş meydanında düşməni ağır məğlubiyyətə uğradaraq Ermənistan rəhbərliyinin uzun illərdir yaratdığı mifi yox edir.